İnvestor şirkəti sizi salamlayır. ABŞ-da iqtisadi yavaşlama əlamətlərinə baxmayaraq, federal ehtiyatlar sisteminin inflyasiyayla mübarizə üçün aqressiv faiz artımlarını davam etdirəcəyinə dair ehtimalların getdikcə güclənməsi dollar indeksinə dəstək olur. Təhlillərə əsasən 108 bənd hədləri üzərində dalğalanan dollar indeksi mövqeyini qoruduqca avro dollar və funt dollar məzənnələrində eniş tendensiyası davam edə bilər. Bugün Bakı vaxtı saat 13:00-da Avrozonda açıqlanacaq inflyasiya, Almanya'da dərc olunacaq əmək bazarına dair statistik göstəricilər investorların diqqət mərkəzində olacaqdır. Dollar indeksi bahalaşdıqca qızıl geriləyir. Hazırda 1725 dollar hədlərində ticarət edən qiymətli metalın 1 unsiyə dəyəri 1720 dolların altına düşərsə, eniş tendensiyası 1700 və 1680 dollara kimi davam edə bilər. Əlavə məlumatlar üçün investaz.az/xəbər saytına müraciət edə bilərsiniz. İnvestaz investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.